Alışverişə getmək üçün evdən çıxan qadın bir gün qapının qarşısında oturan üç ağsaqqallı qoca ilə qarşılaşdı. Onların ac ola biləcəyini fikirləşib səmimiyyətlə evə dəvət etdi. "Yəqin ki, üçünüz də açsınız. Xahiş edirəm, qonaq olun. Sizə yemək hazırlayacağam," dedi. Üç qocadan biri qadından həyat yoldaşının evdə olub-olmadığını soruşdu. Qadın az öncə getdiyini bildirdi. Qoca başını sağa-sola fırlayıb, "Həyat yoldaşınız yoxdursa, gələ bilmərik," dedi. Axşam oldu. Qadının həyat yoldaşı evə gəldi. Qadın bugün başına gələn hadisəni həyat yoldaşına danışdı. "Sənin evdə olmadığını öyrənən kimi evə girmək istəmədilər," dedi. Qocaların bu hərəkətini bilən kişi təəssüfləndi. Dedi ki, "Çölə bax, əgər oradadılarsa, dəvət edək." Qadın qapını açan kimi, ağsaqqallı üç qoca ilə qarşılaşdı. "Həyat yoldaşım evdədir, bizimlə birlikdə yemək yemək istəyərsiniz?" Qadının dəvətinə qocalardan biri belə cavab verdi. "Biz üçümüz də birlikdə gələ bilmərik," bir az sükutdan sonra belə izah etdi. "Bax, bu sağ tərəfimdə oturan qoca var dövlətdir. Sol tərəfimdə oturan Uğur, mənim adım isə Sevgidir. İndi evinizə gedib həyat yoldaşınızla birlikdə qərar verin. Üçümüzdən birini seçib həmin şəxsi evinizə dəvət edin." Belə qadın evə getdi və təklifi ərinə danışdı. Əri var dövləti dəvət etməyə təklif etdi. Əgər pul çox olarsa, həyatlarının daha yaxşı olacağını bildirdi. Qadınsa əksinə, Uğur dəvət edərlərsə, daha məntiqli ola biləcəyini bildirdi. Bu vaxt içəridə danışılanları eşidən evin qızı otağa gəldi və fikrini bildirdi. "Ən gözəl qərar Sevgini dəvət etmək deyilmi? Fikirləşin, Sevgi gəlsə, evimiz həmişə sevgi dolu olacaq." Qızlarının bu cavabı ata-ananı çox sevindirdi. Onlar razılaşıb, Sevgini dəvət etmək istədiklərini bildirdilər. Qadın qapını açıb, üç qocaya birdən sual verdi. "Aranızda Sevgi hansıdır? Xahiş edirik, gəlsin, qonağımız olsun." Sevgi ayağa qalxdı, evə tərəf yeriməyə başladı. Bu vaxt digər dostları da ayağa qalxıb, Sevginin arxasıyla evə doğru yeriməyə başladılar. Qadın təəccüblə arxadan gələn iki qocaya dedi. "İnana bilmirəm, siz də gəlirsiniz?" Qadının bu sözünə üç qoca birlikdə cavab verdi. "Əgər aramızdan var dövləti və ya uğuru seçsəydiniz, dəvət edilməyən digər ikimiz çöldə qalacaqdıq. Amma siz Sevgiyi dəvət etdiniz. Bu səbəblə üçümüz birlikdə gəlməliyik. Çünki Sevginin olduğu hər yerdə var dövlət və uğur olur." Həyatınızda həmişə Sevgini seçmək diləkləri ilə. Bir baxdan Xəyalə Məmmədova.